Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bu evlərin videolarını yəqin ki, səhifəmizdə görmüşdünüz. Zabrat qəsəbəsində, Zabrat dairəsi yaxınlığında olan evlərimizdir. Demək olar ki, artıq 4-5 satılıb. Bir neçə dənə, harasa 2 dənəsi artıq satışla var. Videomuzda olan, yəni evlərimizdə olan səliqəsizliyə görə əvvəlcədən sizdən üzr istəyirəm. Sadəcə, evlər demək olar ki, hazırdır deyə sizə təqdim etməyə özümə borc bildim. Evdə hazırda təmir tamamlanma işləri gedir. Çox cüzi işləri qalıb. Demək olar ki, təmiz işləri qalıb. Ev Zabrat dairəsi yaxınlığında magistral yolla məsafəsi çox azdır. 3 sotun içindədir. Evin arxasında torpaq sahəsi var. Yenə belə bir pişik məndən əl çəkmir. Hara gedirəm, bu evdəki pişiklər çürdanlıdır. Bilmirəm bunun səbəbi nədir. Baxın, dəyərli izləyicilərim, evin torpaq sahəsi arxada saxlanılıb. Kim istəsə burada ala bilər, özünə evdə tikə bilər. Kim istəyirsə boş torpaq sahəsi kimi saxlaya bilər. Tamamilə 3 sotun içindədir. Təxminən yerdən 8-9 daş kürsüdə tikilib. Evin padvanına və çardağına girişi var. Evin sənədi kubçadır. Qiyməti isə 63 min manatdır. Real alıcıya endirim ev sahibi tərəfindən olunacaq. Təyinatı xüsusi mülkiyyətdir. 3 otaq 100 kvadratdan ibarətdir. Bu evimizin dəhlizidir. Ev yeni təmirdən çıxıb. Bu evin mətbəxidir. Ev 4 tərəfdən də cüt daşla dikilib. Kombi xətləri çəkilib. Hər tərəfi yaşayış yeridir. Polları laklanıb. Aboyları vurulub. Bu isə evin qonaq otağıdır. Evin qiymətini bir daha qeyd edirəm. 63 min manat. Bu evin sanitar qovşağıdır. Hamam aksesuarları da var. Almağa tələsin, dəyərli izləyicilərimiz. Maşallah, bu evin müştərilərimiz boldur. Tez də satılır. Qazı, suyu, ışığı, evin bütün kommunal xətləri mövcuddur. Bu da evin sonuncu böyük olan yataq otağı. Qiyməti 63 min manat. Real alıcıya endirim mümkündür.